Nasıl? Bir kadının birini sen yazacaksın. He, ondan yazacağım ben. Ve o üç sırada da ne şur, o her ay okuluna getirirsen. Daha önce buna bir bahane aktardım, tufanımı çöreceğim. Üç sırada... Ben de ben size bir söz deyim, Anı Korkan. Bak bu, hemşe hürmet eləmişəm da mən sizə, heç bir vaxt boyun qaçırtmamışam. İndi mən tutalım ki, mənim verə bilmədim, onda nöqət alacaq. Yəni, imkan eləyəmədim. Allah bu dəqiqə, bəlkə də cavabını gözləyirəm, bəlkə də əməliyyata göndərdi. Mən nə harim, nə təyirim. Yəni, mən elə məcburdum, mən hər ay verəm okulu sizə. Bak bu, bak bu bir söhbət burada. Olmadı da səndən bir manatı istəmir. Oldu mu? Çünki mən... Gedib orada teatr açmamam. Yox, mənim. Teatr açmam, başın elə teatr açaram yarandım. Yox, mənim. Qaldı da ki, mətənət mənim. Heç nə tutardı söhbət, daha danışmanı lazım. Bilirsiniz, mənim. Danışmanı lazım, tutardı söhbət. Belə baxanda mənim, valla, bir yana baxanda bu rüşvət də sağa verir. Daha indi direkt durum mənim. Rüşvət sən, qulaq az sayılır mı? Çıx buradan, çıx. Xəddinizə dəyməsin. Çıx buradan, çıx buradan tutardı. Bu üzü mənim. Çıx buradan tutardı. Zəhmətlə, bir dəqiqə bu sözü deyək. Çıx tutardı söylə. Zəhmətlə, mənimi qazandığını, üzü sizlərinizdə əlindən alış o rüşvətdir. Alıram mı? Yer git, yer git. Mən məlumə saxtımı tələb edirəm, mən hiç bir şey vermişəm, mən tələb edə bilmirəm. Heç vermə də verməyəm lazım da dün girişimləmişim. Mən tələb edirəm. Düz deyirsən. Gəcəm ona görə mən nəsə çəkişirsin. Borcunu nə verəm? Sənə, mən heç kimə mən borcum yoxdur. Hər cür əziyyətinizi çəkib, hər şeyinizi görəm. Mən başa düşürəm. Ancaq Allah mənim çox vicdansızlıq edirsiniz, ay nətər etməliyim. Qurana and olsun vicdansızlıq edirsiniz. Həmişə, bax bu, hər ayın axırı olan, həmişə, bax bu, hər ayın axırı olanda məlimdən bir belə məlim, Quran haqqı, heç kim məktəbdə... Qapıyoz görəm. Məlim, Quran haqqı hamıdan qalırsınız, Allah and olsun. Olmaz məlim bir belə. Sənlə danışırsan, sənlə danışdan düşünürsən, ama deyilin, sənə başqa bir insanı oynatlara. Məlim, siz yaxşı vəzifənizin suistifadə edin, məlimdən rüşvət almaqda, yəni onun zəhmətatı məlimdən alırsınızsa, o öz aranızı. Saatın pulunu maha verməli, mən onu istəmirəmlər 33 saatı, istəmirəmləli. Nə şirə, bir də yazdırım onunla da alım, aynı qoyum, mən qurban olum. Bax, onun bu dəqiqə summativi var, yazısı var, ürübü var, anırıq, istəmirəm 33 saatı. Qaldım, hiç nəsə deyil. Səliyəm, mən səni bir də tanımamışam, ey. Mənim bir də ehtiyac olur, başa düşürəm, ehtiyac olur mənim, mənim. Qurana imkan eləyəm belə. Səhər, canlı mısın? İmkan eləyəməsən, sən anladığından niyə danışırsan, bu saat anlayayım. Mənim, Qurana and olsun, burada sizə pul verənlər, bıraqda hamısı danışır. Allaha and olsun, danışırlar. Hamısı danışır. Kimlə rüşvət alıram? Elə mənim, həmişə ayın başını dalırsınız. Nə alıram? Mənim, o bizim qan pulumuzdur, o bizim zəhmət haqqımızdır. Ah, sən qan pulu bilmirsiniz. Mənim, valla qan pulumuzdur. Siz o uşağı